Bəli, bəli. Salam əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Saat 13:00 olursa, demək ki, Lider TV-də kanalların lideri olan Doğma kanalda Xoş Ovqat öz canlı efirdə belə gözəl musiqiçilərimizlə bir yerdə və belə gözəl bal səsli, gözəl. Öz də Gülnar xanım, bəs mənə deyirsiniz ki, mənim səsim işləmir. Yaxşı, o bizim mikrofonu danışmaq üçün. Bilirəm, oxumaqda yaxşısınız, amma danışmaqda bu mikrofonu. Hər vaxtınız xeyir olsun. Mən də ekran qarşısında əyləşən tamaşaçılarımızın hər vaxtı xeyirli, uğurlu olsun deyirəm. Təbii ki, Xoş Ovqat verilişini izləyərkən mən əminəm ki, belə də olacaq. Namiq mənim, təşəkkür edirəm sizə dəvətiniz üçün. Yadınızdadırsa, mən dünən sizə bildirdim ki, biraz mən nasazam. Bütün tamaşaçılardan üzr istəyirəm, əgər nəsə bir qüsurum oldusa. Və inanıram ki, verilişimiz... Qüsurun odur ki, qüsursuzluğu. Maşallah olsun, çox gözəl oxuyursan. Mən sənin atanı salamlayıram. Allah o kişiyə can sağlığı versin. Çünki bir məclisdə bir dəfə bir erkənliyinə gidəndə atan gəlmişdi. Gördüm ki, çox gözəl. Onlar fəxr edə bilər ki, sənin kimi ağlı, tərbiyəli, gözəl bir onların evladı var. İstedadlı bir gözəl və bizim... Muğam müsabibəsi 4-ün qalib olmuşsunuz. 4-üncü Muğam televiziya müsabibəsinin qalib olmuşum. Elə siz də bəlkə mənə bugün bir yaparaq verişi. Apara bilərsən? Sınaqbək özümüzü. Ola bilər, niyə də yox? İndi isə vaxt itirmədən mənim çox hörmətinə, şəxsiyyətinə, mənim bir dəyəri bir qardaşım var. Çox dəyəri bir qardaşım var. O qardaşım gözləsin hələ. Biraz gözləsin. Çünki biz bir bəy olaraqdan, mənim qardaşım da çox xanımlara qarşı, həməşə sənəçilərə qarşı, gentilmenlik edən bir dəyəri qardaşdır. Əziz tamaşaçılar, mən deyərdim ki, o insanın bütün mahnıları bir dəqiqə xitdir. Bütün nə qədər ki, öndə olan bizim, danışanda mikrofonu zəhmət olunur, nə qədər öndə olan bizim müğənnilərimiz, ulduzlarımız, sənətkərlarımız varsa, həmən o qardaşımızın mahnılarını, mənim də 90% mahnılarımın hamısının mahnılarını O qardaşımız yazır. Və bizim az sonra sağıracaq o qardaşımızı. Qoy, biraz intisarda qalsın tamaşaçılar. Çünki biz tamaşaçıları təcrübələndirməyə bazardır. Mütləq. Bizim bir əziz dostumuz var. Ailə psixologu və jurnalist. Lider TV-də də çıxış yolu verişində hər zaman o xanımı görürsünüz. Ağıllı söhbətinlə, o da tamaşaçılarımızın problemlərini gedir, bacarda qədər həll edir. Vəfa xanım. Buyursun, Vəfa xanım, gözəl jurnalistimiz və psixologumuz. Xoş gəlmişsiniz, Vəfa xanım. Təşəkkür edirəm dəvət üçün. İlk dəfədir ki, bizim verişimizdə, birinci dəfədir ki, mən verişimizdə jurnalist və psixolog dəvət edirəm. Ayağınız yüngül olar, yaqın sonra... Ayağımız düşərlidir. Öncə deyim ki, verilişiniz axarlı olsun. Doğrudan da pərdə arxasında biz orada bir xoş ovqat yaşadı xanımın ifasında. Çox gözəl ifa etdi. Müzisərlə bir yerdə. Bəli. Sazın havasında doğrudan da ruhumuza bir xoş ovqata kökləndi. Təbii ki, tamaşaçı... Çox gözəl muğam oxuyanlardan biridir. Mənim həm gəncdir. Bizim dövlət televiziyasında tez-tez mən xanımı görürəm. Qardaş kanallarda da görürəm. Amma dövlət televiziyasında maşallah olsun. Demək olar ki, səhər verişlərində, bir çox verişlərdə mən baxıram və zövqündən də qulaq asıram. Yəni, istedadlı bir müğənnidir. Mən də hər zaman, belə əziz tamaşaçılar, efir boyu bizim çox hörmətli Zabir Əliyev. Mənim orada İnstagram nümrəmi və İnstagramı və əlaqə nümrəmi efir boyu geçsin. Çünki, bax, belə bir gözəl xanəndələrimiz, bəziləri var, mən tanımıram da, təbii ki. Onların da gözəl, bax, belə səsi varsa, aşıqlarımızın, şairlərimizin, belə gözəl istedad olanlar bizim ümumiyyətlə kanalımızın, bizim missiyamız ondan ibarətdir ki, gəncləri həmişə çıxardırıq, efirdə tanıdırıq. Ona görə kanalımızın rəhbərliyinə təşəkkürümü bildirəm. Buradakı kameramanlara, ümumiyyətlə, lider, yaşasın liderçilər. Və sizin də belə gözəl səsiniz varsa, mənlə əlaqə saxlanın, bax, belə ha, mən oxuyanda deyim ki, bəh. Bəh, bəh, bax, bu belə bir... Deməli, Namiq, belə çıxır ki, xoş ovqatımıza, belə ruhumuza oxşayacaq gənc sənətkarlarımız varsa, sənətçilərimiz varsa, müraciət etsin, belə demək istəyir. Bəli, bəli, çox güzəl. Və bizim bu gündən sonra bir elanı mən, əziz tamaşaçılar, sizin ixtiyarınıza mən çatdırmaq istəyirəm, sizə çatdırmaq istəyirəm ki, bilin və agah olun. Lider TV-də bugünkü gündən sonra efir boyu gördüyünüz nömrə, köklə sadəcə yarışmam start verirəm, seçim turu gedir. Siz də 050, 733, 340 nümrəsindən əlaqə saxlayıb, köklə sadəcə başlayacaq, onunla əlaqə saxlaya bilərsiniz. Və mənim sənin uzun adlı bir layihəm var idi, müğənnilərin yarışması. Əziz istedadlı müğənnilər, siz də, onu da bu kanalda.
Siz də 050-733-343 nömrəmlə əlaqə saxlayıb, mənim bir dənə sevdiyim bir kanalım var, o da lider kanalı. Çünki gərək özün lider olasan ki, liderlər həmsə lideri seçir. Ona görə o hər iki layihəmlə və aşıq yarışması və müğənnilərin yarışması. Sizin də istedadınız varsa, həmən 733-343 nömrəmlə əlaqə saxlayıb, bu Lider TV-də yarışmadan, qeydiyyatdan keçə bilərsiniz. İndi reklamlara keçməyə nə qədər qalıb, Sabir müəllim? Lider TV-də reklamlar. Reklamlardan sonra buradayıq. Salam əziz tamaşaçılar, bir daha yeni qoşulan tamaşaçılarımı salamlayıram. Slavanka suları, Bompani və Sabir köməkdarlıq elə mənə Sultan İstirahət Mərkəzi və Kökürə Sazı. Əziz tamaşaçılar, Kökürə Sazı saz evinə siz üzv olmaq istəyirsinizsə, dünən bir tələbəm gəldi, onun artıq, mən deyədim 7 yaşdan 50 yaşa zəndim, tələbəm gəlmişdi 6 yaşında, lap 5 yaşındadır, gəlib öyrənə bilərsiniz, gəlin üzv olun, siz də bizə, Dədə Qorqudan bizə üzv mirəs qalan bizim o ozan sənətini, aşıq sənətinin sazın incəliklərini oradan məndən və digər müəllimlərdən öyrənə bilərsiniz. 050-733-343 və 210-40-05, efir boyu xayiş edirəm, zəhv vurmayın, efirdən sonra zəhv vura bilərsiniz. Və əziz tamaşaçılar, Kökürə Sazı yarışmam artıq seçiminə başladıq. EFD gördüyünüz nümrə ilə əlaqə saxlayıb, siz də gəlib qeydiyyatdan keçib. Kökürə Sazı 7 dənə yarışmamız olub, 7. İndi 8-ci inşallah başlayır. Və Sənun Ulduzun 4 dənə layihəm olub, indi 5-cini kanalların lideri olan Lider TV-də Sənun Ulduzun 5-i də başlayacağım inşallah. Siz də gəlir gözəl səsiniz varsa rayonlarımızdan, hətta xarici ölkələrdən, Rusiyadan, hər yerdən lider dünyanın hər yerində yayımlanan bir kanaldır. Siz də gəlib qeydiyyatdan keçib, qoşula bilərsiniz. Bəlkə siz bir də qoşaq yarışmaya. Məsələt, ola bilər. Və Ax Çiçəyimə təşəkkürümüzü bildirək, gözəl çiçəklərlə həməşə studiyamızı bəzəyir və mənim çox hörmət etdiyim dəyəri dostumuz, Profesör İncəsənət xadimi Azər İlməyin rəhbəri Vidadə Muradov cənablarına təşəkkürümü bildirəm ki, hər zaman gözəl xalçalarla studiyamızı bəzəyirlər. Fəhər Rasim Hüseynov, sizə təşəkkürümü bildirəm ki, həməşə gözəl musiqislərlə bizim efirimizi bəzəyirsiniz. İndi isə mənim çox gözəl bir xanım dostum var. Bəlkə mən təqdim edeyim. Buyurun. Belə baxıram ki, biz bildiyiniz ki, məziz tamaşaçılar efirə bir qədər öncə gəlirik canlı efirə. Bu xanım o qədər pozitiv, o qədər gözəl bir enerji ötürdü ki, hamımızı istəyirəm ki, onu mən təqdim edeyim. Gözəl xanım, gözəl səsli, gözəl insan, gözəl nur üzlü bir xanım, Yaqut Nərimanı dəvət edir studiyamıza. Bəli, sizin olsun. Xoş gəlmişsən, Yaqut. Aleyküm. Şəlalənin də gözəl jurnalist dostumuzdur. Şəlalə xanımı da salamlayıram. Yəni, düzdür, sən Şəlalə xanımın vəsitəsilə tanış olmuşuq. Amma sən də gözəl insansın. Buyur, xoş gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm. Belə gözəl verilişinə mənə dəvət etdiyim üçün xanımımızı salamlayıram. Təbii ki, qonaqlarımızı, gözəl xanımımızı salamlayıram. Dəyərli ansamblimizi salamlayıram. Çox sağ ol, əziz dost. Sağ ol. Buyur, əzizim, əyləş. Və indi isə Kökürə Sazı 6-nın qalibi Rahil Şamaxlı. Kökürə. Rahil, xoş gəlmişsən. Sağ olun, təşəkkür edirəm. Kökürə Sazdan sonra nə yeniliklər var, nə dəyişikliklər var? Var, şükürlər olsun, var. Hər kəs salamlarım. Çox sağ olun, təşəkkür edirəm. Buyur, eləş. Və bizim, mənim bir baləcə şirin, toppuş bir tələbəm var da. Hamı onu çox istəyir. Çox şirin bir uşaqdır. Özdə aşıq əli oxşarlığı var ha. Əlini salamlayıram buradan. Əli, yəni, biraz səndə maşallah, biraz belə, yəni. Yəni, bu da sən oxşarlığı var da. Nə var ki, belə toppuş, boppuş bir oğlandır. Yəni, buna da deyirəm ki, elə sən də keşkə əli kimi sənətkar olasan. Əli, aşıq əli bizim tapdığı oğlu gözəl sənətkardır. Sözün əsli mənasında ona sənətkar demək olar. Çünki yaxşı oxumağı var. O yaxşı oxumağı, səsi var. Gəl, buyur, Əmir xanım. Sən də salamla görüm. Əmir xanım, nəqərsən? Sənə görüm. Çox tanıcaq bir uşaqda. Buyur. Salamlayıram hər kəsi. Öncə, namıqların başı olmaqla hər kəs salamlayıram. Xoş gəlmişsən. Xoş gəlmişsən. Xoş gəlmişsən, yaxşı. Get, deyə xoş gəlmişəm. Gecə eləş. Və bu iki nəfər var, iki nəfər mənim dostlarım var, çox hörmətli Günlər xanım. Bunların, mən bu qardaşımın vasitəsilə dostumuzu da tanıdım.
hansı YouTube-da bütün müğənnilər baxdım ifası Vusal Ruslan Səfəroğlu Vusal İbrahimov Vusal Ruslan Səfəroğlu Vusal İbrahimov dedim abi Ruslan dedim qardaş bu kimdir sonra gördüm ki bu o qədər bir sadə bir insandır ki mən həmişə ora zapsa gedəndə orada 8 dənə gördüm dedim Allah sənin evini tiksin samaz 2 dənə cızqarı eləyir özünü reklam eləməyə bacarır reklamdan biraz qasan bir oğlandır gəlsin Vusal Xoş gəlmişsən Vusal. Çox sağ olun. Niyə Ruslan gəlmədi? Ruslan işə çıxdı bir baxırsan. Hə, Ruslan gəlmədi. Ruslan gəlmədi, mən gəldim. Buyur. Salamlayıram xalqımızı. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Sənin o gözəl şeirindən inşallah bir azdan eşidəcəyik. İnşallah. Buyur əyləş. Keç. Əziz tamaşaçılar, Ruslansız heç veriliş olar. Ruslan mənim çox dəyərli. 20 ildən çoxdur mən Ruslan Səfəroğlu'la dostluq edirik, qardaşlıq edirik. İncə sənət aləmində düzdür, hər kəsindən dostluq etmək olmur. Amma o kişi sınaqdan çıxan bir, necə deyək, qardaş kimi güvənəcək. Çox populyar müğənnilər onun bəstələrində müraciət edir. Onun dedim də, yəni bir nümrədir. Ruslan mən de deyim də, nə olur ki? Buyur əzizim. Özə deyir ki, Ruslan, bəlkə şirini yedir ki, bəlkə bir mahnı verirsən. Mənim əziz qardaşım, hit mahnıların bir-birindən hamısının, bir neçə mahalların hamısının müəllifi Ruslan Səfəroğlu. Xoş gəlmişsən Ruslan. Necəsən əziz qardaş? Xoşunuz olsun, çox sağ olun. Mən də salamlayıram tamaşaçıları, musiqiçiləri, qonaqlarımızı. Allah təala həmişə sənə kömək olsun ki, belə bir işdə yaradırsın. Allah sənin köməkdə olsun və Allah sənə də kömək olsun ki, bir gün qalmış deyirəm ki, qardaş, səhər falan verişə çıxacam, falan layihəmin asılışıdır, bir dənə mənim bu mahnımı sırazı yatmır, yuxsuz qalır, yanır. Bir sən dostun başqa qələskər deyir ki, gedim könül içmə işqin camını, içsən bu gen dünya dar olacaqdır. Ya dost olma, ya zəhmətə döz günə, dost yolunda boran qar olacaqdır. Dost dostu yiyib içməkdə tanımaz ki, dost dostu gərək çətin gündə sına. Kəs belə özünə halaldanmaya, cəhd elə əməyin getməsin zaya, zinakar haramxor yetişməz baya dosta xain baxan kör olacaqdır. Əl əskər bilmədin dünyanın sirin, 105 il yaşadın heç deyir dünyanın sirindən 5% bilmədin. Kim bilər dünyanın sirini heç kəs? Əl əskər bilmədin dünyanın sirin, zülmətə işıq var acıya şirin, hər zaman səsləylə mətlərin pirin, qorxma dar günündə yar olacaqdır. Dəmirsə Abbas da deyir ki, sənə deyim dostun əsilliyini hardasına, gen günündə vurma üstün, girəvələ dardasına. Yedirsən də quş iliyin, anlamırsan kişiliyin. Hə, bəlkə alıb yağbalıyın, bir də gətir şordasına. Dəmirsə Abbas, kimdir kimə verən varı? Dostu, eytibardasına. Eşq olsun. Buyur əyləş. Təşəkkür. Buyur əyləş, Ruslan qardaşımız. İstədiyin yerdə əyləşə bilərsən. İstədiyin. Burada əyləş, biz bugün Günlar xanım, Amir xanım, sən də kes orada əyləş. Mən istəyirəm vaxt itirmədən bizim Yaqut xanım, gəlsin bir meydana, çox gözəl bir oxumağından bir verişimizi daha da gözəlləşdirsin. Əziz tamaşaçılar, 69-65 nümrəsinə sizə vurub, efirimizə canlı, efirimizə qoşula bilərsiniz. Buradakı Ruslan Səfəroğluna bəlkə efirə zəh vurduz, bəlkə bizə süsür bir dənə mani hədiyə elədi. Müğəllilər ən çox da. Və Vəfa xanıma, nəsə bir problemləriniz varsa, psixoloji durumunuz yaxşıdır, yaxşı deyil. Nə suallarınız varsa, buyura bilərsiniz. Və bu sualdan sözlər ala bilərsiniz. Və 69-65-ə kim çox zəh vursa, Bir aydan sonra inşallah bir dənə mənim ən çox kimin adı çıxacaq, sonra bir dənə verişimizdə bir dənə avtomobil hədiyə edəcəyik. Ən çox kimin adı çıxacaq, sonra bir dənə bax bu hədiyə edəcəyik. Və 69-65-ə kim çoxlu zəh vuracaqsa, keçən həftədə Akstafadan bir yoldaş gəldi bu bombanidən qiymətli hədiyələr quddus. Nədir bir dənə zəng vurursan və ya bir dənə mesaj yazsan, orada adın çıxdı sonra da ən çox kimin adı gəlirsə, oradan qiymətli hədiyələr qazana bilər. Buyur, Yaqub xanım. Təşəkkür edirəm. Təbii ki, mən də gözəl bir musiqi ifa edəcəm. Sözüm olsun. Bu mikrofona yoxsa, zəhmət olmasa bir mikrofona danışmaq lazımdır, oxuyan bunu. Təşəkkür edirəm. Gəlin, meydana gəlin. Söz musiqisi Arzu Abbasovaya aiddir. Salamlayıram, Arzu dostumuzdur. Salamlayırıq. Ağlama yarım gəlir tamaşaçılarımız Ağlama, üçün. Gül. Sizlərin üçün. Thank you.
İndi isə qonaqlarımıza bir daha xoş gəldin deyək. Vəfa xanım, zəhmət olsun mikrofonu. Necəsiz? Yaxşısınız? Təşəkkür edirəm. Biz bizim bu incəsənət aləmində bu aşıqlardan, müğənnilərdən, bəstəkarlardan sizin yanınızda psixoloji durum olub gələnlər var. Psixolog kimisə müraciət edənlər var. Mamik, sən bugün qalmaqal salmaqa çağırsan. Yox, mən qalmaqal yararım. Bizim kanal da, ümumiyyəsə də, bizdə bu kanal... Xanımın artıq bu sözündən bəlli olur ki, demək ki, gələnlər olub, sadəcə açıqlamaq istəyəmək. Bizim kanalımızda heç bir zaman bəyən psixologa müraciət etmək qəbahətdir ki. Əslində, mənim özüm birdən deyirəm ki... Psixologa müraciət edən şəxsin adı heç vaxt açıqlamır. Yəni, bizim ixtiyarımız yoxdur ki, bizə müraciət edən, istər sənətçi olsun, istər sıradan bir vətəndaş, alim, həkim, yəni ixtiyarımız yoxdur bunu biz adını çəkməyə. Amma məsələnin kökü budur ki, hər birimizin psixoloji problemimiz ola bilər və hər kəsin bir psixologa ehtiyacı var. Şəxsən mənim özümün də ehtiyacım var. İnsan bir ovqatı körlananda, dərdləşməyə bir adam axtarır. Psixolog deyəndə biz sizi təmkinlə dinləyəcək bir insandan gedir söhbət və o söhbət edir, rahatlaşır və düzgün bir istiqamət veririk və o istiqamətlə də gedir. Mən də xarici ölkələrdə hər ailənin bir dənə psixologu var. Ailə psixologlar var, bəli. Hətta indi bizdə də artıq bu adət halını alıb ailə terapiyası və bu da çox, çox gözəl effekt verir. Və bizə ən çox müraciət edən, bilirsiniz ki, biz bir qadın təşkilatının sədr maviniyəm. Buradan da Bahar xanımı salamlayıram. Bizə ən çox müraciət edənlər ailə problemləri ilə bağlı olan insanlardır. Amma elə mənim dostlarımın çoxu sənətçilər olduğuna görə elə telefonla danışanda artıq biz seansımızı həyata keçirmiş oluruq. Hərdən sizlə dərdləşirik. O demək deyil ki, siz psixologa gəlirsiniz. Yox, niyə ki, mənim yəni yaxşı bir psixologa ehtiyacım var. Sözün yaxşı mənasında. Məmnuniyyətlə mən sizi gözləyirəm. O baxımdan ki, yəni danışırsan belə, yəni burada nə var ki? Dərdləşirsən. Əslində bugünkü ən böyük problemimiz bilirsiniz nədir? Bugün dostlarımız var, amma dərdləşməyə insan tapa bilmir. Bax, bugün ailələrin, gənclərin, hətta bax, siz sənətçilərin problemi budur. Ortama gələndə dərdləşə bilmirlər. Söylə dərdin bilənlərə, dərd başına gələnlərə, hər üzünə gülənlərə ehtibar eyləmək olmaz. Düzdür, hər adama da sirini demək olmaz. Bu yaxınlarda Şahab Ələsgərli çox gözəl bir türk misalını çəkdi. Mənim çox xoşuma gəldi. Mən də həmişə deyirəm ki, o səhnəmizin balıdır. Deməli, o bir ifadə işlətdi. Köhnə düşməndən dost olmaz, köhnə dostdan düşmən olmaz. Çox gözəl bir deyimdir. Doğrudan da sizin o dediyiniz kimi hər adama dost demək olmaz. Amma mən baxıram ki, bugün sizin bu verilişdə hamısı dostlardır. Əlbəttə, mənim əhatəmdə mənim dostlarım olmalıdır. Mənim, belə ki, yəni mən istəmən adamın mənim yanımda nə işi var? Amma bəzi hallarda bəzi adamlar var. Mən görürəm ki, həzm edə bilmir, gözü götürmür. Amma onun böyük sənəti var. İnsan kimi keyfiyyəti aşağıdır, insanlıq keyfiyyəti. Amma böyük sənəti olduğu üçün bəzi hallarda onu çağırıram ki, çünki bunun gözəl sənəti var. İnsan kimi... Bu da sizin qəlbinizin özəlliyinə görə. Bəli, yəni sənətinə qiymət verir. Bu da səhnə rəqabətidir, deyək ki, yəni ki, mən onu rəqabət sayıram, yaxşı mənada sağlam rəqabət. Əgər bir insan, bir sənətçi sağlam rəqabət apara bilirsə, deməli o insanın düşünən beyni var. O adam sağlam, insanlar bəziləri sağlam rəqabət apara bilmirlər ki, Namiq verişi var, Namiqin çoxlu tələbələri var, Namiq niyə bu layihəni edir, sən deyət, mən də sənə dəstək olum da, bu nə var ki? Xalqın gözü tərəzidir, xalq bilir ki, evladını kimin yanına yönləndirə bilər və gələcəkdə... Görürsünüz, bu tələbələrimə hər zaman mən dəstək oluram. Çünki bu, amma bəzi müəllimlər var, hətta universitetdə müəllimdirlər. Yəni, o tələbələr gəlir ki, Namiq müəllim, məni də çıxardı, filan, bəziləri vardır. Deyirəm, oğlum, sən bu oxu müəllimin bu boyda
İncəsənət Universitetində müəllimdir, konservatoriyada müəllimdir. Da bizim salamlayıram, orada bəzi dostlarımız var. Sizin öz deyir ki, valla, nə bilim, dəstək olmurlar. Da bizim müəllimimizin də verişi yoxdur. Deyirəm ki, fərq etmə, sənin müəllimin, o müəllim olsun, mən də sənin müəllimi sayıram. Buyur, istedadın varsa, ən xüsus da Lider TV hər zaman gənclərə dəstək olur. Mamik, sizin özəlliyiniz, sizin saflığınız və dostluğa qarşı olan saf münasibətlərinizdə. Əgər bir dostluğun kökündə maddiyyət yoxdursa, saf hisslər üzərində qurulubsa, deməli o dostluq davamlıdır. Və mən düşünürəm ki, siz, mən şahidiyəm ki, qonşu kanalların birində bu verilişi sizə apararkən, mən bir uşağı sizin yanınıza yönləndirmişdim. Siz ona doğrudan da bir ata qayğısı göstərmişdiniz. Bir finala qədər gəlmişdim qayğısı ki, göstərmişdiniz. Yəni doğrudan da bu günlərim, mən buradan sizə çox sağ ol deyirəm. Xoş ovqat verilişdə çox gözəl verilişdir. Düşünürəm ki, bu günlər tamaşaçılara bir xoş əhval-ruhiyyə bəxş edə biləcəkdir. Təşəkkür, təşəkkür. Reklamlar gəlir. Reklamlardan sonra burada Liderdə reklamlar. Gəl bölək hər şeyi öz aramızda. Qızlar, gör necə şeydir. Gəl bölək hər şeyi öz aramızda. Bölmək mənə düşsün, böldürmək sənə. Ataq bu dünyanın dərdi, qəmini. Gülmək mənə düşsün, güldürmək sənə. Gəl dillə səsi bu xoş avaz kimi. Ay zalım, gül açsın eşkimiz bahar, yaz kimi. Nə zaman istəsən, bax belə, telli saz kimi. Ötmək mənə düşsün, ötdürmək sənə. Sən Polad oğlundan kövrək qəlb istə. Gözü yolda qalıb, qulağı səsdə. Ay zalım, nə zaman istəsən, ax sinən üstə. Ölmək mənə düşsün, öldürmək sənə. Rəhmətli Rəşid Polad oğlu yazın, Allah rəhmət olsun. We'll be right back.
Ayl, çox sağ ol, çox təşəkkür. Sənin Allah ustadın Aşıq Vüqarı Allah qəni qəni rəhmət eləsin. Vüqar Mahmudoğlu çox gözəl sənətkarlarımızdan biri idi. Sən də o vaxtı rəhməti mənə dedi ki, bunu köhlə saz yarışmasına qoş. Sən də köhlə saz yarışmasında köhlə saz altının qalibi oldun. Sən dayını salamlayıram. Şamaxdan biləm ki, baxır. Uğurlar sənə, bax, bizim bu demək olar ki, yetirməmizdir. Bizim kanalımızda yarışmanın gənc olmasına baxmayaraq bu kanal yarışmanın. Ruslan, sən də gəlmişdin da finalda. Ruslan, sən. Ruslan qardaşım, sənə bu sual verim də. Sən çox gözəl bəstəkarsan, gözəl dostumuzsan. Birdən elə hallar olurmu ki, məsələn, daha hansısa bir müğənni gəlir yanına, bu biləm də məndə də olur ki, birdən gəlir, baxıram, nəsə öyrətmək istəmirəm. Olur ki, birdən hansı ki, o müğənni deyirsən, bir oxu səsinə baxım da, bu normaldır. Əslində, kim gəlirsə, deyirsən, bir oxu görüm sənin səsinə uyğun, hansı mahnını vermək lazımdır, belə. Yəni, olub ki, ona deyirsən ki, yola vermirsən, da belə deyək ki, yox, buna mən mahnı vermiyim. Yola vermək ki, yəni, mən yola vermirəm, nə var onu deyirəm. Hə? Olur, çox olur elə şeylər. Yəni, ürəyincə olmur. Məsələ bir işdə gələyinə qazansan, halalı qazanasan. Bəli. Yəni, haram işinə məşğul olmayasan. Olur ki, gəlir, məsələn, səsi olmur, oxumaq istəyirəm. Deyirəm, valla, sən nə etmirəm, get başqa işinə məşğul ol. Sonra məşədirəm, gedib başqa studiyalarda yazıblar onu. Hə? Əslində, düzdür də o səsi yoxdur, başqa işinə məşğul olmalıdır. Amma olur, elə, çox şey olur eləncə. Gəlirlər, gəldi kimində başa salam, yəni sən sahəndə, ümumiyyətlə, oxuver bir sənət gəlir, insan anadan elə doğulsun. Bu sənət insanın qanında olmalıdır, onu olmadısa deməli, mümkün deyil. Allah Aşıqlar Əsgər rəhmət eləsin, Əsədullah Səfərullah ilə deyişməsində bir şey deyir ki, yəni bir hərbəz qorbadır, deyir ki, alçaqda dayan ki, çıxasan başa, tamaşaçılarını üzüstürən biraz bəzi orada sözlər var, deyir, alçaqda dayan ki, çıxasan başa, tülküsən aslanla girmə savaşa, təbii ki, türk aslanla, alçaqda dayan ki, çıxasan başa, tülküsən aslanla girmə savaşa, aha bala, gəl yaxpışma, gücün çatmayan daşa, götürə bilməzsən, zora düşərsən, təbii ki, gələ insan bazardır işin öhdəsindən gəlir, mən biləm ki, sizin bir çox mahallarınız var ki, bir dəqiqə Mətanət İskəndərli, bir, ondan sonra Nuri, bir çox müğənnilər var ki, o xit mahallardan bir kişinin adını deyək, o tamam, düzdür, düz, saymaqla qutarası deyil, amma. Həmişə deyirəm, yəni bir Zeynəb xanım qalıb, xanları var, belə hamı oxuyub, inşallah ki, Zeynəb xanım da bu yaxınlarda işbirliyimiz olacaq. İnşallah. Hə. Yəni, 3 ildir hazırlayıram, amma məsuliyyətdir, çünki o Zeynəb xanımdır. İstəmirəm. Ay canım, 3 il hazırlaşır ki, bək görmürəm. Əlbəttə ki, yəni məsuliyyət olmalıdır, beləncəsi necə gəldi. Bir də gələk bəstəkar musiqinin ümumiyyətçinin müğənninin səsini yazsın, Rasim bəy bulağı yaxşı bilər. Çünki bizdə yoxdur belə şey, müğənni gəlir, mənə mahnı ver, biz açırıq ki, 5 mahnı var, bax belə şey yoxdur. Ümumiyyətlə, mən mahnı yazanda sırf hansı müğənni üçün yazıramsa onun üçün. Yox, saxlayıb qoyuram qıraq o mahnı. Axırıncı xitin Şəbnəm Tozlu ilə oldu. Hə, inşallah sabah konsertdə bildiniz. Konsertim mən də oradayım, dostumuzun. Konsertim adı da oldu, xəstəyəm mahnısıdır. Xəstəyəm mahnısı. Sözlərəm, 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 Vüsal bir kəlmə qoy görə Vüsal qardaşımız nədir? Mətanət Əsədova sevdim mahnısı, o da, o da Vüsal İbrahimovun sözləri. Sonra? Yəni, çox bir mahnılar var. Yəni, saymaqla mənə gəl hələ ki. Qoy tamaşaçılar da, bilsən, mən neçə dəfə qardaşlığımız, dostluğumuz vardı, yəni ona görə xahiş edirəm, gəlir. Ruslan qardaşımız ifrəri getmir, bir çoxuna. Deyirəm ki, bəli, buyur xanım, sözüm bu mikrofon burada, siz ki, ifrədə çox olmuşsunuz. Mikrofon danışmaq lazımdır, buyurun. Təbii ki, məni... Zamanında bəstəkarlar ildə bir mahnı, iki mahnı yazardılar və o mahnı, məsələn, yaddaşlardadır, məsələn, bizim uşaqlıq illərimizdə olan mahnıların hamısını bilirik. İndi amma bu günlərim bir bəstəkar, bir də görsən ki, 5 əsər deyir, mən 5 əsər təqdim elədim. Mən çox maraqlıdır mənim üçün ki, məsələn, Ruslan qardaşımızın o, daha hansı, məsəl üçün, mahnılarınız var ki, məsəl üçün, mənim üçün çox maraqlı oldu. O xəstəyə mahnısını mən dinləmişəm, çox xoşum gəldi sözündüzü, amma çox maraqlıdır. Çünki bəstəkarlar da öz üzərlərində məsuliyyəti bilməlidirlər. Əlbəttə, bir üzr istəyirəm, bu yaxınlar... Mahnıları Ruslan, sözün kəsirəm, bağlanan. Bir çox mahnıları var, Ruslanın oxuyurlar, o müğənlərin də bədbaxtdırlar, onların bəziləri, mən bunu efədən deyirəm. Ha, nə olar ki, bir kəlmə, mən yeri gələndə aşığam. Mən yeri gələndə, məsəl üçün, Ruslanla mənim, sağ olsun, orada aracım, amma bunlar sıfırdan buna mahnı yazır. Hər efədə bir 50 dəfə adını çəkirəm. Bir YouTube-a yükləyirəm, adını çəkirəm, Instagram-da paylaşırıq. Bunlar bir dəfə demirlər ki, bir müğənni vardı, bu yaxından biləm, konsertdə doğru oxuyub bir göstərmir ki, bu Ruslan Səfəroğlu da. Bu, bilsin necədir, bu sənə ev tikəndə birinci onun fundamentini gərək möhkəm edəsən. Bizim hanımıza Allah bilsin, onlar bilməsə də olar. Çox gözəl sual verdi xanım, istəyirəm cavablandırım onu.
Bir dəfə bir kanalların birində aparıcı mənə bir sual verdi. Bu günə kimi neçə mahnı yazmışsan? Rasim mənim. Dedim mən bu günə kimi çox şeylər eləmişəm, amma haradasa 7-8 mahnı yazmışam. Bilmem o necə başa düşdü, onu nə başa düşdü. Yəni məsələn bizim Bəyim xanım Vəliyeva ilə yollara yağış yağır mahnımız neçə illərdir var. Çox qızıl fəstlər neçə mahnı var. Samir Cəfərovun yolları mahnısı var. İlhamə xanım Quliyevanın bir neçə tənha ağaz, görüş yerimiz. Çox mahnı var. Sadəcə bugünkü gündəmdə olan tələbat nədir? O gözəl xanımdır. Nurinin. O gözəl xanımdır. Bəli, odur. Çox mahnılardır. Yəni buna sadalamaq istəyirəm. Yəni istəyirəm insanlar özü bunu bilsin. Müğənni çıxır efirdə. Məsələn İskəndərini səni sevərəm. Sən Nazənin belə yeri gəlmişkən bu gün redaktorumuz Zabir qardaşımız deyir ki, bu gün Nazənin xanımın oğlu Orxanın ad günüdür və birinci sinifə gedir. Təbrik edirəm. Zabir qardaşımı mən təbrik edirəm və ən əxsus da Zabir qardaşımız orada deyir ki, bunu hökmən deyib, əlbəttə ki, Nazənin xanım sevilən müğənnilərimizdəndir. Biz də onu təbrik edirik. Biz də təbrik edərdik. Orxanımızı təbrik edirəm. Böyük oğlan olsun. Bizə çox yaxında ailəvi dostluq. Nazənin xanım, öpürəm səni. Mən səni çox sevirəm, oxşumu da öpürəm. Yaxşısa. Hamı təbriklərə qoşulur. Buyur. Mən də təbrik edirəm. Nazənin xanım çox gözəl insandır və çox gözəl müğənnidir və çox gözəl şəxsiyyətdir. Əsas odur insanın şəxsiyyəti olsun. Şəxsiyyət olmayanda insanda o insan olmaz. Təşəkkür edirəm Nazənin xanıma. Çünki mən Nazənin xanım toyda da oxuyanda bəstəkarın, şairin adını çəkir. Demək lazımdır. Bəli. Çox sağ olun. Və mən də elə Nazənin xanımdan öyrənmişəm ki, yəni hər dəfə mənə qeyd edir ki, Yaqut harada ifa elədinsə sözün bəstəsi mütləq qeyd eləmək lazımdır və bunu özümə borc bildim, hər yerdə də təqdim edirəm. Təşəkkür, Usal, buyur qardaş, sən də bir. Doğrudan da bu bizim yaralı yerimizdir ki, müğənnilər, məsələn, söz yazırıq, məsələn, Ruslan Səfəroğlu bəstəkardır, müğənni milyonlarla baxış toplayır, pul qazanır, tanınır filan fəsməkən. Efirdə ad çəkməyə elə bil ki, bunlar çəkinirlər, qısqanırlar, bunu demək lazımdır. Bu arada mən bucə əsəbdən ola bilsin, arada sinyalıza gəldim. Çünki müğənnilər o qədər əsəbləşdirlər ki, mən psixologiya ehtiyacım var inşallah. Bu qədər, sağ olun. Amir xan, sən necəsən? Kimi salamlayırsan? Bəyək deyirdin ki, mənə bübüm baxır, bübümü salamlayıram. Niyə adından çıxdı? Hə? Salamlayıram bübünü, mənə baxır. Adı nədir bübünün? Firəngiz. Firəngiz bübünü biz də salamlayırıq. Və Gülnar xanım, apardı kimi deyirdim, bucə oturdum burada, biləm. Yenə sən oxumağınla məşğul ol. Nəsə aparma. Buyur, deyirəm. Sizdə nə yenilər? İstəyirəm ki, səmimi ortamda mən də eləşimdə. Ayrı qalıram axı. Buyur, əzim, buyur. Nə yeniləriniz var? Yeniliklər odur ki, bildiyiniz kimi artıq yeni dərs ili başlayır. Nə qədər məşğul olsam da, mən bu il daha doğrusu sonuncu ilimdir Milli Konservatoriyada. İnşallah bu il nə qədər başım qarşıq olsa da istəyirəm ki, yeni mahnılar ifa edim, artıq vaxtıdır, zamanıdır. Siz konservatoriya oxusunuz da? Bəli, bəli. Evə 4-cü kursam, inşallah bu il bitirəcəm, sağlıq olsun. Elə Ruslan müəllim buradaykən bəlkə də elə bizim bir söhbətimiz oldu, bəlkə də Ruslan müəllim nə məsləhət görsə, bəlkə də elə onun mahnılarından ifa eləyəcə bilmək olmaz. Yəni. Ruslan müəllimə mən xahiş edərəm, bir 70% indirim edək. 70%. İnşallah, mən bir daha tamaşaçılarımızı salamlayıram, təşəkkür edirəm bütün qonaqlara da bu cür səmimi ortama görə. Təşəkkürümü bildirəm. Bizim bir baləcə bir aşığımız var. Mənim aşıq demək olmaz, bir gəncdir. Bir küçük çaydır mənim yanıma gəl. Əmirxan, gəl bir görüm, bir baş sartır öyrənib. Mən istəyirəm ki, bunu sadəcə əzə tamaşaçılar, o qədər də hələ peşəkar deyil. Amma sadəcə olaraq istədim ki, bunun elə bax o simasının o gülməyi, nə bilmək, bir şirinliyi var bu uşağın. Və biləm ki, gələcəkdə açıqdır. Bura səs ver. Bu təbii aşıq, bu toqada da qoşmur, da? Bir az səs ver. Gələm. Baş saatini ifa edəcək Əmirxan. Görək, ifa edə bilsə. Bir az yaxın dur, amma bunu deyəm. Üzəldim qarşısını. Buyur. Özü. Thank you.
gələn efirlərimizdə sənə bir dəvət edərək öyrənərsən. Düzdür, biraz görəm, həyəcanlanırsan və 10 yaşım var, 9 yaşı var, əziz tamaşaçılar. Belə böyük görsənməyinə baxmayaraq 9 yaşı var, hələ gəçdi. İnşallah, inşallah gələcəkdə. İndi mən istərdim ki, Gülnar xanımdan gözəl bir canlı bir ifə. Fonoqrama, muğam oxuyan fonoqram oxuyanda mən qəbul etmirəm. Muğam oxuyan bir dənə siz oxuyun, sonra da Yaqut xanım oxuyar. Nə oxuyarsınız? Mən müşahidə edim, yoxsa... Olaq, daha gözəl olur. Doşdur. Qəbirəm. Əziz tamaşaçılar, siz də 69-65 nömrəsinə zəhv vura bilərsiniz, efirimizə qoşula bilərsiniz və redaktorumuzdan xahiş edirəm bizim İnstagram və nömrəmiz efirdə geçsin ki, çünki Kültürə Sazı yarışmamızın və Sən Ulduzun yarışmamızın qeydiyyatı başlayıb. Siz də əziz tamaşaçılar, efir boyu, bu gördüyünüz bu nömrə ilə efirdən sonra əlaqə saxlayıb, gözəl səsiniz varsa Sən Ulduzun yarışmamıza və gözəl saz if edirsinizsə Kültürə Sazı layihəmizə qoşula bilərsiniz.
səbay, ay könlüm pərişan oldu bu canan, ay ərs surəti halın mülkün viranə, ay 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 sultan, ay ay ərs təndə canım bir pərin Təşəkkür, səsinizə qüvvət. Vaxt itirmədən, Yaqut Nəriman, buyurun. Amma vaxtımız azdır, onu da deyim ki, vaxt itirmədən biraz 3 dəqiqə oxuyun, sonra yekunlaşdırırıq. Əziz tamaşaçılar, siz də efir boyu, efirimizə zəhv vura bilərsiniz. Kimin telefonu da az?
Yavaş yavaş gece geçer. Bu tebessüm bir çiçek.